Mərkəzi Bankın yeni binası bankın öz vəsaitləri hesabına tikiləcək. Mərkəzi Bankın son 4 il ərzində büdcəyə 8 milyard manat köçürdüyünü deyən qurumun rəhbəri Elman Rüstəmov bildirib ki, Mərkəzi Bank dövlətdən heç bir vəsait almır. Bank sədrinin sözlərinə görə hazırda maliyyə bazarlarına nəzarət funksiyası da onlara verildiyi üçün həm iş həcmi, həm də işçilərinin sayı artıb. Biz faktik olaraq bu günləri 3 ünvanda yerləşirik. Hani, deməli, bizim köhnə binamız, yeni binamız və bəlkə heç kim bilmir, bizim pul təsərrüfatımızın, xəzinəmizin böyük bir hissəsi Nərimanov rayonunda bir dalanda yerləşir və hansı ki, bütövlükdə nə fiziki tələblərə, nə də ki, deyərdim ki, hətta müəyyən dərəcə təhlükəsizlik tələblərinə. Çünki Mərkəzi Bankın xəzinəsinin böyük bir hissəsi Mərkəzi Bankdan bu günlərisi kənardadır. Təbii ki. Və nəhayət bütövlükdə bu təbii ki idarə etmədə problemlər, biznes prosesləri əhatə etmək, bir yerdə idarə etmək baxımından Mərkəzi Bank çox modern bir institutdur və tam şəkildə bütövlükdə tam avtomatlaşdırılmış, tam şəkildə belə də bir biznes prosesləri tam əhatə edən etməklə bu avtomatlaşdırmanı biz başa çatdıra bilmirik. Bu baxımdan bizim yeni binaya ehtiyacımız var. Bir şey diqqətə çatdırmaq istəyirəm, amma diqqətdən qaçır bu. Bütövlükdə binanın tikilməyi ilə 4-5 il deməli dedim də, uzun müddət tikiləcək bu bina. Bütövlükdə bizim indi olduğumuz bu binaları, bu ünvanları biz dövlətə qaytaracağıq. Bu da çox əhəmiyyətli və qiymətli aktivlərdir. Şəhərin mərkəzində biz o dediyiniz kimi başqa bir binamız var. Bir bina təbii ki, bunlara bizim ehtiyacımız olmayacaq. Bizim hesablamalarımıza görə bu bütövlükdə bizim sərf etdiyimiz dəyərin ən azı yarısını dövlət üçün qabaqlayacaqdır. Biz öz vəsaitimiz üçün tikəcəyik, öz vəsaitimizdən. Amma bütövlükdə bu binaları, bu aktivləri deməli dövlətə qaytaracaq. Qeyd edək ki, Mərkəzi Bankın Heydər Əliyev prospektində tikintisi planlaşdırılan yeni binası 37 mərtəbədən ibarət olacaq. Tikintini 3 il ərzində Tekven İnşaat şirkəti həyata keçirəcək. Binanın inşasına 218 milyon avronun ayrılacağı gözlənilir.